Salam, əziz şagirdlər, hər vaxtınız xeyir. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin Azərbaycan Dili və Ədəbiyyat müəllimi Ayşə Mükarova. Bugün sizə 21 mart 2021-ci ildə 5-ci sinflər üçün keçirilmiş sınaq imtihanındakı ədəbiyyat suallarını izah edəcəm. Birinci sualdan başlayaq. Müəllim şeirində verilmiş bənddə buraxılmış tarixi adı bərpa edin. Xəyala qul qanad gözə nur verdi. Müəllim, biz sənə borçlu yuvancaq. Əmir Teymura da şərəf gətirdi ayağının altında əbədi yatmaq. Burada düzgün cavab olacaq Əmir Teymur. Bilir ki, Teymurlar dövlətinin hökmdarlarından biri olub. İkinci suala baxaq. Hansı əsərdə nəql etmə daha güclüdür? Süleyman Rüstəm Azərbaycana gəlsə bu daha çox təsviri əsərdir. Zəlimxan Yaqub. Qara Xəbərin Acısı, bu da həmçinin təsviri əsərdir. Mixail Prişvinin Tala əsəri, bu da həmçinin təsviri əsərdir. Daha çox təsvirdən istifadə olunur, hadisələr təsvir edilir. Lev Tolstoyun İlyas əsəri isə bu əsərdə daha çox nəql etmə var. Yəni, hadisələr danışılır, nəql edilir. İkidə də doğru cavabımız olacaq D variantı. Üçüncü suala baxırıq. Qara Xəbərin Acısı əsərində Qara Xəbəri atasına çatdıran kim idi? Bu, Bəhlul idi. Yəni, doğru cavab E variantıdır. Deyir ki, verdilər xəbər. Heydər Əliyev köçdü dünyadan, vida dedi həyata. Yəni, bu sözləri Bəhlul deyir atasına. Dördüncü suala baxırıq. Bədii təsvir vasitələrinə aid olanları seçin. Bilir ki, bir var bədii təsvir vasitələri, bir də var ifadə vasitələri. Təsvir vasitələri təşbih, epitet, metafor, metonimiya. Bunlar təsvir vasitələrdir. Təkrir, epifora, anafora, bədii sual, inversiya, simvol. Bunlar isə ifadə vasitələrdir. Deməli, təşbih təsvir vasitəsi oldu. Metafor təsvir vasitəsi oldu, epitet təsvir vasitəsi oldu. Epifora bilirik ki, sözün sonunda təkrar olunan sözlərdir. Inversiyada söz sırasının pozulması hadisəsidir. Deməli, 4-də də doğru cavabımız olacaq. 1, 3, 4 A variantı. Faktlardan çox istifadə edilən bədii mətnlər deyilir. Nöqtələrin yerinə yazılmalıdır. Əgər bizə bədii mətn deyilirsə və faktlar deyilirsə, deməli, bu bədii sənədli mətn olacaq. 5-də də doğru cavabımız olacaq D variantı. 6-cı suala baxırıq. İgid Mübariz əsərində ermənilər bizim xalq mahnımız olan nöqtələr oxuyurdu. Nöqtələrin yerinə yazılmalıdır. Deməli, bu əsərdə Sarı Gəlin. Ermənilər iddia edirlər ki, Sarı Gəlin mahnısı özlərinin musiqisinə aiddir, yəni özlərinin xalq mahnısı deyə söyləmişdilər. Yəni, bu əsərdə də yazıcı həmin hadisəni canlandırıb. Yəni ki, Mübariz ermənilərin postuna yaxınlaşarkən orada bir ermənini həmin Sarı Gəlin mahnısını zümzümə etdiyini eşidir. 6-da da doğru cavabımız olacaq G variantı. 7-ci suala baxırıq. Nümunədə hansı bədii təsvir vasitələri işlənmişdir? Deməli, təsvir vasitələri. Baxaq, yağış yağır, rəqs eləyir gür damlalar. Sıra-sıra, inci-inci, nur damlalar. Deməli, damlalar deyir ki, rəqs eləyir gür damlalar. Deməli, deyir ki, damlalar rəqs eləyir. Bir ki, rəqs etmək insana məxsus olan bir hərəkətdir və bunu damlaların üzərinə köçürüb. Yəni, burada metafor var. Köçürmə var. Sıra-sıra inci-inci nur damlaları. Damlalar nur, yəni nur şəklində olur, parlaq şəkildə olur və yaxud gür olur. Bunlar da epitetdir, yəni bədii bir təyin yaradıb, bədii bir təsvir vasitəsi yaradıb. Nur damlalar, necə damlalar? Biz demişdik ki, həmin bir bədii təsvirdə, yəni epitetdə, birinci tərəf təyin olur, ikinci tərəf isə digər cümlə özvləri olur. Nur damlalarda da nur təyindir, damlalar isə mübtədadır. Yəni, burada məcazilik var. Damla nur ola bilməz.
Ona görə 7-də doğru cavabımız olacaq A variantı metafor epitet. 8-ci suala baxırıq. Şəhidlər Xiyabanı əsərinin müəllifi hansı sənətkarımızdır? Deməli, Şəhidlər Xiyabanı əsəri Sabir Əhmədlinin yaradıcılığına aiddir. 9-cu sualda verilir ki, Alim və Quldur əsərindən verilmiş parçada nöqtələrin yerinə uyğun gələn variantı yazın. O dağların suyu bu səhranın altındadır. Yerin altı ilə çay axır. Çay gedib dəryaya tökülür. Su burada çox üzdədir. Qazsa, çay səhranın üzərinə çıxar. Deyir ki, su burada çox üzdədir. Deməli, çox üzdədirsə, deməli, məsafəsi də az olacaq. 13 arşın, 9 arşın. 13 arşın, 9 arşın, 7 arşın, 11 arşın, 8 arşın. Deməli, üzdə olduğu üçün 7 arşın olacaq. Yəni, əsərdə də bu verilib. Yəni, variantlarda verilən cümlələr əsasında hazırlanıb ki, yəni, çox üzdədir deyirsə, deməli, ən az məsafə olanı seçəcəyik. Deməli, 9-da da olduğu C variantımız 10-cu suala baxırıq. Biri epitetdir. Epitet bayaq dedik ki, məcazi mənalı bir birləşmədir, bədii təyindir deyilir. Yəni, burada soyuq əllər məsələn, insanın əli həqiqətən soyuq ola bilər. Ona görə bu epitet deyil. B variantında deyir ki, isti münasibət. İnsanlar bir-birinə göstərdiyi münasibət həqiqətən isti ola bilməz. Yəni, düzdür, bir-birinə yaxın olanda, mehriban olanda deyirlər ki, münasibət istidir. Amma burada həqiqi mənada isti deyil. Sadəcə bir-birinə yaxındırlar. Qızıl ağ ola bilir, qapı dəmir ola bilir, gözlər də göy rəngdə ola bilir. Amma münasibət həqiqətən isti ola bilmir. Ona görə onda doğru cavabımız olacaq B variantı. Dinlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun.